Zabrat Məhəmmədi yolunda 3 sot torpaq sahəsində kubcalı, tam təmirli 4 otaqlı həyət evi satılır. Qarşısında eyvanı da var. Sağ tərəfdən evin arxa hissəsinə, iki tərəfdən də zirzəmi hissəsinə keçid mümkündür. Tam təmirli, kürsülü, balkonlu 4 otaqlı həyət evi. Həyətə də 2-3 maşın rahatlıqla daxil olur və girişdə sağ tərəfdə sanitar qovşaq da inşa olunub, qiyməti 125 min manat. Real alıcılar üçün də endirim olunacaq və bura eyvan hissəsi, dəhliz, döşəməsi də laminatdır. Solda eyvana keçidi olan mətbəx, hamam və sanitar qovşağı, aksesuarlar da quraşdırılıb və yataq otaqları. Üçüncü otaq, girişdə sağda isə geniş qonaq otağı. Qiymət 125 min manat, sənəd Kubca, yerləşmə yeri Zabrat Məhəmmədi yoludur. Əlaqə nömrəmiz də səhifədə qeyd olunub.